Bugünkü dərsimizdə jurnal qapağını necə hazırlayır, ona baxacağıq. Bunu hazırlamaq üçün ilk öncə burada gördüyünüz bu şəkilə bu effekti verməliyim. Bu effekti vermək üçün mən nə edirəm? İnternetdə məsələn mən Aleksandra Daddario və ya başqa birisinin şəkli, artıq kimin əlaqəli istəyirsə onun şəkillərini axtarırım. Bir şək, hər hansı bir şəklini tapıb götürüb istifadə edə bilərsiniz nümunə olaraq. Mən indi hal-hazır üçün burada götürmüşəm. Baxın, bunu gətirib Photoshop-un içərisinə bura atıram. İndi bura atmamışdan öncə mənim burada etməyim gerek. İndi bu hal-hazır üçün ölçüsü çox böyükdür. Mənə lazım olan Ctrl New deyirəm. OK dedim. Ctrl Alt E deyib burada bunun pikselini azaldım. 100 resolution DPI olsun. Bunu da 1500 3'e bölünen bir rəqəm olarak edirəm. Çünkü orada 3 hissedir. İndi onu da göstereceğim zaten. 1500'ün 1500'e 100 dedim. Bakın burada gördüğünüz 1, 2, 3 hissedən ibarətdir. İndi bunun için Photoshop'a geldim. Biraz alt knopkasına basın, mouse'un tekerini fırlasanız yaxınlaşma əməliyyat edəcəkdir. Bunun için mən burada View menüsüne gəlirəm. Baxın burada bir dənə birinci buradan Show Grids seçeneğinin aktiv olmağı lazımdır. Burada New Grids deyirəm. Baxın burada hər ikisinə mən 1500 olduğu için 1500'ü 3'e böldüyümdə 500 piksel edir. Baxın bura horizontal olarak deyirəm ki 500 piksel bir dənə əlavə elə pozisyon olarak və bir də gəldim View dedim. New Grids deyirəm ki bu səfərdə 500 plus 500 1000 piksel əlavə et. OK dedim. Eyni şeyi təkrar edirəm. New Grids bu səfər vertikal seçeneğini seçib 500 piksel. OK və View yenə gəldim bura. New Grids bu səfər yenə 1000 piksel edirəm. Bir diğer burada dikkat etmeniz gereken Snap'in açıq olmağıdır ve Snap to Grids'in aktiv olmağı lazımdır. İndi mən gəlirəm bura, burada şəkilin üzerinde basılı tuturan mouse'un sol knopkasına gətirib, baxın bura bırakıram bu şekilde. İndi Ctrl T ile bunu böyüdüm, bura ve aşağıya doğru böyüdürəm, Enter knopkasına bastım. Bunu mərkəzə gətirirəm, şəkilin nə qədərini götürmək istəyirəmsə. Bu şekilde durur. İndi burada bunun adını düzəldə bilərsiniz. Məsələn, mən buna da Dario deyim. OK. Gəlirəm burada mənim Rectangle Marquee Tool var seçmək üçün. Baxın, mouse soldan sağa doğru. Baxın, Grids'in üzerine gələndə özü avtomatik tutur. Bu şekilde seçdim. Və Ctrl-J knopkasına basıram. Sonra gəlirəm ikinci hissə. Yenə Grids'in üzerine bastığımda özü avtomatik tutur. Bura Ctrl-J. Təbii ki, baxın, burada indi xəta verdi. Mən Layer 1'i seçmişəm. Ona görə mən mütləq bir də qayıtmalıyam həmən şəkilə. Ctrl-J dedim. Bax, gəldim yenə bunun üzərinə. Yenə buradan bu şəkildə seçib Ctrl-J edirəm. Hər dəfə qayıdıram bu layer. Ctrl-J. Gəldim yenə bunu seçdim. Yenə burada Grids'in üzərinə gəldiyimdə zaten öz avtomatik tutacaqdır. Ctrl-J. Bu şəkildə davam edirəm. Və son olarak axırıncı şəkildə seçim. Ctrl-J. Artıq buradakı, baxın, bunu bağlaya bilərəm. İndi mənə burada lazım olan kənarlarda, baxın, bu şəkildə ağ bir hissə vardı. Bunun üçün Layer 1'ə gəlirəm. Baxın, burada mouse'un sağ knopkasına basıb Blending Option seçənəyini seçirəm. Və burada mənə lazım olan Stroke seçənəyini aktiv edirəm. Bunu hal-hazır üçün size'ını mən 15 piksel edirəm. Bir də burada dikkat etmək lazım gəlsən position'da. Position inside olmalıdır, içə doğru. Outside çölə doğru ağı ve ağı o kantı verir. Center isə hər iki tərəfə verir. Mənə hal-hazır üçün inside lazımdır. Ona görə bu şəkildə qalır. OK dedim.
Buradaki bunun üzerine mouse'un sağ noktasını basıp copy layer style deyirəm. Bunu bağlayayım. Geldim layer 2'ni seçtim. Shift noktasına basılı tuturam ve gelip layer 9'a vurduğumda hamısını seçir. Hamısını sağı basıram mouse'un paste layer style dediğimde hamısına bu efekti əlavə edir. İndi ben bunu əlavə etdikdən sonra baxın burada hamısı seçildi. Gəlib buradakı bax oxşarlığına bassam hamısı bu şəkildə bura əlavə ediləcək. İndi bu şəkilə ehtiyacınız varsa silə bilərsiniz və ya saxlaya bilərsiniz. İndi mənə lazım olan bunu bağlaya bilərəm artıq. Lazım olan buradakı kağızın ölçüsüdür. Bu da mənim hal-hazırda seçdiyim kağız A5 ölçüsüdür. Ctrl N veya file'dan new dediğimde international paper yeni menu açılanlarda ise print sayfasından A5 sayfasını seçebilirler. Seçtikten sonra OK deyirəm. Bu şekilde A5 sayfam açılır. İndi gəlirəm mənim buradaki bu şəkilimə. Bunu tabi ki save edeyim birinci. Save dedim. Yadda saxlayıram. Məsələn Alexandra yazım. Save dedim. Photoshop file olarak save oldu. İndi gəlirəm buradan layer 1'dan background'a kadar hamısını seçirəm. Shift noktasına basılı tuttuğumda demiştim. Buradaki grup seçeneğinə vurduğumda bunun hal-hazırda aktiv olmamağının səbəbi bunun kilitli olmağıdır. Bunu artık seçsəm, indi gəlib vursam artık grup olacaq. Bura da Dario yazıram belə. Gəldim bunu Move Tool'u seçdim. Bu layer seçili olduqda burada dikkat etmeniz gereken Auto Select heç bir şekilde aktiv olmamalıdır. Bunun üzerinde mouse'un sol noktasına basılı tuturam ve burada astığım yeni sayfanın üzerine getirip buraya bırakıram. Bakın bu şekilde. İndi Ctrl T noktasına basın. Bir balaca çizildim. Enter dedim. Getirdim bunu. Tuttuğumda zaten merkeze getirip koyacak veya göz kararı koyabilirim. İndi mənə burada lazım olan bunun arkasındaki bu kölge efektidir. Ve buradaki şekilimin dönmeleridir. İndi bunu döndürmek için baxın. Gəlirəm bunun üzerinde bastığımda baxın. Dario altında layer 1 vardı. Seçtim bunu. Ctrl T noktasına bastığımda burada döndürme əməliyyatı vardı. Burada mən eğer sola doğru döndürmek istəyirəmsə mənfi yazıram. Sağa doğru döndürmek istəyirəmsə bir şey yazmağına ehtiyac yoxdur. Elə rəqəmi promo yazsam bəs eləyir. Məsələn mən buna deyirəm ki mənfi 3 dərəcə dön veya 4 dərəcə çevir bunu. Enter dedim. Gəldim məsələn bunu layer 3'ü seçdim. Ctrl T dedim buna da 3 dərəcə dön. Enter. Sağa sola. Sonra burada məsələn mən ne edirəm? Sağa çevirirəm. Burada sola çevirirəm. Gəldim layer 4'ü seçdim. Ctrl T. Bura deyirəm ki məsələn 3 dərəcə dön. Gəldim enter. Gəldim buna da dedim ki layer 6'ını seçdim. Ctrl T dedim. Məsələn bunu da deyirəm ki mənfi 2 dönsün. Enter dedim. Sonra geldim 7'ni seçtim. 7'ye bakıram burada sola doğru ve burada sağa doğru dönüptü. Bunu seçtim. Ctrl T dedim. Deyirəm ki bunu mənfi 3 dərəcə enter. Bunu da layer 9'da seçtim. Ctrl T deyirəm bunu da 5 dərəcə çevir. Burada təbii ki ortadakılardan da çevirə bilərsiniz. Ctrl T dedim. Bunu da 2 dərəcə çevirsin belə. Enter. 2 eyni oldu. Bunu o zaman bir balaca daha çevirin. 1 dərəcə daha çevirin. Belə. Enter dedim. İndi buradaki məsələ nədir? Məsələ o ki bunun kölgə effektlərinin olmağı lazım idi mənə. Bunu geri alın belə yaxşı idi. İndi bunun üçün layer 1'i gəlirəm. Sağı basıram. Blending option seçeneğini seçirəm. Baxın burada drop shadow seçeneği var. Bunu aktiv etdiyimdə baxın arxada kölgə effektini görürəm. Drop shadow'u seçdim. Burada opacity değerini artırıb azalda bilirsiniz. Qaranlığını artırıb azalmaq için əlaqəli. Mən bunu 45 edim. Bunlara dəymirəm distance. Bir de bunun size var. Kölgənin baxın size var. Bunu da hal-hazır üçün mən nə qədər 30 qoyum. Belə dursun. OK dedim. Gəldim yenə layer 1'i seçirəm. Copy layer style deyib. Layer 2'dən layer 9'a qədər hamısına deyirəm ki paste layer size style deyirəm.
Baxın, bu şəkildə bura əlavə edir. Əgər burada nəyisə dəyişiklik etmək istəsəz, dəyişdirə bilərsiniz. İndi buradakı rəngi istifadə etmək istəyirəmsə, mən arxa plana gəlirəm, background'a. Baxın, bunu aktiv edirəm və burada bunun üzərində sağ vurub, buna da hələli blending option deyib, color overlay seçənəyini aktiv eləsəm, buradan rəngi seçə bilərəm. Hansı rəngi istəyirsinizsə, o rəngi özünüz qoya bilərsiniz. Məsələn, mən bunu qoyub, belə, OK dedim. Burada indi arxa planda mənim ağ rəngim qalır, çünki burada layer'im bir vardı. Bunu silə bilərəm və yaxud lazım olacaqsa bağlaya bilərəm. Bu şəkildə gördüyünüz kimi bunu bura əlavə edə bilərəm. İndi buradakı bu yazıma gəlincə, burada mən yazının içərisi vardı, bir də bu işarə vardı. Bunun üçün gəldim buradan tekstimi götürdüm. Mən burada impact fontunu işlədəcəyəm. Vurdum bura. Bura böyük hərflərlə journal. Jurnal sözünü yazdım və bunun da rəngini ağ rəng edim. İndi bunu Ctrl T ilə böyüdürəm. Gətirdim bura, yerləşdirdim bu şəkildə. Biraz balaca eləyim. Bunun fontunu da Enter desəm, bunun da fontunu hələlik 80 edim. Sonra baxacağım. Vəziyyətə görə dəyişdirə bilərəm. Dursun burada. Bura əlavə bir hissəcik bu şəkildə əlavə etmək istəyirəmsə, Rectangle tool-umu götürürəm. Gəlirəm buradan aşağıya doğru, baxın, bu şəkildə bir rectangle çəkirəm və bunun rəngini də ağ rəng edirəm bu şəkildə. OK dedim, gəldim bunu da qaldırdım, baxın, bunu eyni səviyyə qoydum. Biraz sağa doğru çəkim bu şəkildə. Bu məsafələrə diqqət etsəm yaxşı olar. İndi burada buna da mən kölgə effekti vermək istəyirəm. Məsələn, layer 9-dan copy layer style desəm, gəlib burada bu rectangle'ıma sağa basıb paste layer style desəm, baxın, bu şəkildə kölgə effektim bura olacaq. Təbii, buradakı bir məsələ var ki, bunlar hal-hazırda gəlib, baxın, Dadarion'u bağlasam, hamısı düşüb bunun içərisində. Mənə bu buradan çıxartmaq lazım. Ona görə rectangle, journal sözünü seçib, mouse'un sol knopkasına basılı tutub aşağı gətirirəm və bunu artıq bağladığımda, veya yuxarıya ataq, fərq yoxdur. Bunu qaldırıram. Baxın, burada bu işarə düşəndə, xətt kimi düşəndə bura buraxıram. İndi bunu bağlasam, artıq bu yuxarıda bu şəkildə durur. Tekstimi yenə götürürəm. Horizontal. Gəldim bura, vurdum. Buna da yazıram. Baku alta düşüb 2020. Yazdım. Bunun da rəngini narıncı rəng eləməliyəm ki, ağ rəngin üzərində oxunsun. Tekstə gəldim, bura vurdum, narıncı rəngimi seçdim. Baxın, bu şəkildə bura əlavə edim. Bunun da ölçüsünü 25 edim. Çox oldusa bunu ayarlarsınız siz özünüz, 24. Bu şəkildə hətta bu rectangle-ı biraz daha böyüdə bilərəm. Shift-ə bassam, tək yöndə böyüdə bilərəm. OK. Bakunu seçdim. Bu şəkildə bura əlavə etdim. İndi burada bir digər bir şey mənə lazım olan bu fontdur. Bu fontu istifadə etmək üçün indi belə bir şey var ki, mən burada Azərbaycan dilində font istifadə etmək istəyirəm. Baxın, burada internetdə fontlar.info səhifəsi var. Bu Azərbaycan dilində olan fontlardır. Burada mövcud fontlardan siz istənilən fontu yükləyib istifadə edə bilərsiniz. Pulsuzdur. Məsələn, mən bunu endirmək üçün burada təbii aşağı düşsəz səhifələr ilə vardı. 200-300-ün üstündə bildiyim qədər ilə hər 244 ədədiymiş. Bu təbii ki artır. Günü-gündən artırırlar. Gəldim, baxım, burada endir dedim. Start download. Fontun adı buydu, Allegro. Open dedim. Burada OTF gedir. Bunun üzərinə vururam. Mouse'un sol knopkası ilə install dedim. İndi bu fontum artıq bura yükləndi. İndi o fontu istifadə etmək üçün gəlirəm Photoshop'a. Baxın, burada məsələn gəldim, tekstimi seçdim, bura vurdum. Yazıram bura. Böyük hərflərlə və ya kiçiyə fərq yoxdur. Aleksandra.
30. Təbii ki, burada yaxşı olar ki, birinci bunun rəngini dəyişdirim. Ağ rəng seçim. Dario. Məsələn, enter dedim. Burada yazdım. Kimdir? Sual işarəsi. Düşünə bilərsiniz, yəni bu fontlar niyə infodan niyə font endirdim? Çünki hər font, yəni ingiliscə fontların əksəriyyəti ə, ç, ş, ğ, ö hərflərini dəstəkləmir. Ona görə əgər o hərfləri Azərbaycan dilində yazmaq istəyirsə, mütləq buradakı fontlardan istifadə etməlisiniz. Buradakı fontların da hamısının içərisində Azərbaycan dili şrifti vardı. İndi mənə burada lazım olan font nə idi? Allegro. Baxım nə idi? Fontumun adı nə idi? Allegro gedir. Bura Allegro. Baxın burada vardı. Allegro script desəm bu font çıxır burada. Bunu artıq istifadə edə bilərəm. Gəldim bura. Ctrl T dedim. Bunu böyüdürəm biraz. Təbii burada da sual işarəsi bu səfər yoxdur. Yəni artıq gedim mən bu fontun sual işarəsi yox imiş. Baxaq yuxarıdakı işarələrin hamısına vururam. Yoxdur. Ola bilər. Yəni ya unudublar ya da elə qalıbdır. İndi mənə burada lazım olan məsələn Great Vibes deyə bir font yükləmişdim mən. Bax bunun vardı məsələn. Bunu gəldim bura seçdim, bu əlavə etdim. Ctrl T deyirəm. Baxın buradan deyirəm ki 20 dərəcə əksə eləyəcəyim üçün mənfi 20 dərəcə çevir. Enter dedim. Bunu bura əlavə elədim. Təbii ki bunu biraz böyüdüm. Bu şəkildə hətta bu 20-ni biraz çox oldu. Bunu 15 dərəcə deyək. Enter dedim. Yetərli bir ölçüdü. Biraz daha böyüdüm. Çox böyüdüm. Enter. İndi mən bunu bura əlavə etdiyimdə bu səfər yazım oxunmaya bilər. İstəsəniz belə də qoya bilərsiniz. Fərqi yoxdur. Amma mən arxasına burada göründüyü kimi belə bir effekt əlavə edə bilərəm. Onun üçün rectangle-ıma gəlirəm. Baxın, bura bir rectangle əlavə edirəm. Və bunun rəngini də qara rəng edib. Move tool-a gəldim. Bunun buradakı opacity dəyərini 30% və ya 40% etdiyinizdə, təbii ki, bu bunun altında düşməlidir. Yazı daha üstü olmalıdır. Gəldim bura, Ctrl T dedim. Burada deyirəm ki, nə qədər? -15. Çevir. Baxım, indi necədir? Tam olaraq oturdu. Bunu təbii ki, buradan tutub biraz böyüdə bilərəm. Enter dedim. Bu şəkildə Ctrl T deyim. Bayaqçı variantda böyüdüb ki, seçsəydim daha yaxşı olardı. Çünki artıq gecdim. Bunu biraz daha böyüdüm. Yetərlidir. Bunu gətirdim bura. Yerləşdirdim. Bu şəkildə alt knopkasına basıb aşağıya doğru çəkirəm. Bir hissəsində baxın bura bu şəkildə yerləşdirə bilərəm. Bunu da gətirim biraz yerləşməyə, biraz yaxınlaşsam. Bu şəkildə bura əlavə edə bilərim. Bu rectangle-ı seçirəm. Bunu da biraz qaldırım yuxarı. Bu şəkildə əlavə etmiş oldum. İndi burada diqqət edirsinizsə, burada biraz daha fərqli bir şey vardı. Bir kölcə burada yoxdur. Bu tərəfə doğru vardı. Bunun üçün mən artıq bəzi dəyişiklik eləmirəm. Əgər bunu okey eləmişsinizsə, tamamdırsa hər şey. Baxın, buradakı bu rectangle-ı seçirəm və buradakı bu Baku sözü ilə birlikdə Ctrl-a basıb bu ikisini seçirəm. Ctrl-E knopkasına basam, baxın, bunu birləşdirəcək. Ctrl-Z. İndi, bunun üçün, buradakı bu effekti yaratmaq üçün, baxın, bunun bir kopyasını götürürəm. Yuxarıda qalır. Mənə lazım olan, indi, burada bir hissəsində bunun burasını silməkdir. Baxın, bunun birini bağlasam, hal-hazır üçün. Gəldim buradan silgimi götürdüm. Size-ını böyüdüm. Təbii ki, mənə burada lazım olan general brush-lardır. Deyirəm ki, baxın, soft silgi ilə caps lock-ı açıram. Bunu biraz daha böyüdə pikselini, bir balaca daha. Baxın, burada bunu belə silirəm.
Tabii ki burada fırtınanı biraz daha büyütseniz daha yaxşı ve bunun opacity değerini biraz daha düşürsem böyle bir silik bir efekt alacağım. Geldim bura. Buradaki diğer bu bakunu atıram. Buradan gelip move tool'la bununla bunun kenarını deyip bakın. Bunu bağlasam bu sili olandı. Bunu bağlayayım, bunu açayım. Bunun bu kenarını silirəm. Bunun da bu kenarını silim. Şimdi açsam burada ben bir şey sayfeladım. Üzürlü sayın. Burada bir şey sayfeladım. Gözden kaçtı. Ctrl D deyim. Bunu birleştirmeden önce etmem gereken bir şeydi. Burada bunları ederken böyle bir şey var. Bakın burada ben birinci səhv şeyle eləmişim. Bakın burada bunların her ikisinin kopyasını götürürəm. Sonra bunları birleştirirəm. Ctrl I ile birleştirirəm. Çünkü burada birinde mənə efekt lazımdı. Bakın buradaki efekti bağlamalıyım birinde. Birinde açıq kalmalıdır. Geldim bunu da seçtim. Bunu da kontrol elədim. Bakın bunda efekti yoktu. Alttakında vardı. İndi mənə lazım olan burada efektli olandı. Bunu yuxarı kaldırıram. Açıram hər ikisini. Bura geldim. İndi gəlib yuxarıdakını silsəm. Bakın buradakını silsəm. O efekt itəcək. Baxın, bu şekilde olacak. Çölgeye doğru gidecek. Bəzən olabilir belə səhvlər. İndi burada geldim, buna gelince ise burada etmem gereken şey biraz daha farklıdır. Jurnal sözü text olduğu için baxın, burada new layer açıram. Gəlib indi bu ikisini seçib Ctrl-I eləyirəm. Burada yaxşı olar ki, bunu seçib içerisine silə bilərsiniz. Ops, sorry. Sayfa oldu. Geldim burada bunu seçtim. Blending option'a ihtiyaç yok deyilir. Bunu düzdü seçtim. Bunu shift noktasına basılı tuturam. Bakın bunun içini böyle seçirəm. Seçtim hamısını. Layer'ı bağladım. Geldim bu background'uma. Buradan delete noktasına basıram. Bakın bunun içini təmizləyir. Bura vurdum. İndi geldim bunun üzerine blending option dedim. Burada drop shadow'u açsam, OK desem ve bura bir tane daha new layer deyip bunu en alta atıp bunun içerisine de buradan ağ renk verebilirim. Her hansı bir yere vursanız ağ renk olacak ve bu şekilde bir efekt yaratmış olacağım. Bu da olacak benim için bir jurnal kapağı. Tabii ki burada sadece bu yazılardan ibaret olmuyor. Diğer yazılarda siz özünüz buna uygun olarak əlavə edə bilərsiniz. Faili save etmək üçün geldim buradan save dedim. Photoshop faili olarak deyək ki jurnal kapağı dedim. Save dedim. Eğer bunu JPEG olarak veya PNG olarak save eləmək istəyirsə save as. Buradan JPEG veya PNG seçə bilərsiniz. Bunu da belə save eləmiş ola bilərsiniz.